iftara səbəb olan maddi və mənəvi zəhməti keçən hər kəsə təşəkkürümü bildirəm. Allah Azə və Cəllədən diləyirəm ki, bu iftar süfrəsində malı, pulu, vaxtı və zəhməti keçən bütün qardaşların Allah Azə və Cəllə malına, canına bərəkət versin. Allah Azə və Cəllə etdiklər, çəkdikləri bu zəhməti onların həsənət dəftərinə yazsın. Rasulullah sallallahu aleyhi ve sellem sahih hadiste buyurur: İnne dinin nasihattir. Ona göre Rasulullah sallallahu aleyhi ve sellem'in emrine itaat ederek, sözünü tətbiq ederek nəsihət məclislərimiz daimi şəkildə olmalıdır. Başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və sallam buyurur: İtəstansaha əhədəkum əxahu fəliyənsahləhu. Sizdən qardaşınız nəsihət istədikdə ona nəsihət edin. Bu həmçinin müsəlmanın üzərində olan haqlarından qardaşlar. Və hər şeyin bir əcəli var, bir zəif nöqtəsi var, bir qurtaracaq hissəsi var və bir sonu var məxluqların. Ona görə bəzi elm əhli, mənəvi hadisələr var ki, mənəvi şeylər var ki, onları maddi şeylərlə uzlaşdırıblar ki, hətta məsələlər düzgün başa düşülsün. Siz təsəvvür edin, maşın. Əgər insan maşına benzin tökməsə, vaxtı-vaxtında o maşın o insanın mənfəətinə, xeyirləri yaramaz. Daimi şəkildə sən onu istifadə etməyin üçün müəyyən bir miqdardan, məsafədən sonra benzin tökməyin lazımdır ki, hətta istiqamətdə yolunda davam edə biləsən. İnsan da elədir. Əgər insan nəsihət almasa, zaman-zaman içində tövsiyə etməsə, tövsiyə olunmasa, insanın da imanı zəifləyir, insanın da imanı azalır. Rasulullah sallallahu aleyhi ve sellem sahih hədisdə buyurur: Sizlərin imanı paltar köhnədən kimi köhnədir. İmanınızı təzələyin. Sahabələr soruşur ki, ya Rasulullah, necə? Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, La ilahe illallah deyin. Və sələflər tez-tez imanlarını gücləndirmək üçün elm məclislərində iştirak edərlərdi. Tanıdıqları salih insanların yanına gedərək onlardan xüsusi tövsiyə tələb edərlərdi. Bu, Rasulullah sallallahu aleyhi ve sellemin həmçinin xəlifələrinin adəti idi. Təyin etdikləri başçılar, təyin etdikləri bütün məsuliyyətçilərin hamısına məktub yazarlardı və onlara tez-tez Allahı, ahirət gününü, ədaləti və təqvanı tövsiyə edərlərdi. Umumən, qardaşlar, bu məsələ bugünkü gündə çox zəifliyib, unudulub. Bəzən insanlar kibir ucubatından, özünü bəyənmək ucubatından, iman zəifliyindən kimlərsə nəsihət dinləmək istəmir və yaxud da qəbul etmək istəmir və yaxud da bəzi insanlarda pasivlik baş verir, səhlənkarlıq baş verir, insanlara zəhmət kəsib nəsihət etmək istəmir və zəhmət çəkmək istəmir. Onların hər ikisi də bir müsəlmanın həyatı üçün böyük təhlükədir. Müsəlman həmçinin nəsihət etməyə, həmçinin nəsihət olunmağa həris olmalıdır. Kişi öz ailəsində bir insan öz iş şərikinə, dost-dosta, qohum-əqrabalara, qonşuya, hər fürsət tapdıqca, hər imkan daxilində gərək əsirgəməyə müsəlman bir-birindən nəsihət edir. Buna görə də bugün bizlər burada nəsihət məclisindəyik. Özümə və sizlərə qısa tövsiyə etmək istədiyim odur ki, Əbu Əyyub el-Ənsari radiyallahu anhu hədis rivayət edir Muhammed sallallahu aleyhi ve sellemdən. Deyir ki, bir kişi gəldi Muhammed sallallahu aleyhi ve sellemin yanına, dedi ki, ya Resulullah, mənə elə bir əməl haqqında xəbər ver ki,
onu etməyimlə cənnətə daxil olun. Bu hədisin müqəddiməsinə biraz fikir verməmiz lazımdır, qardaşlar. Siz təsəvvür edin. Əbu Əyyub el-Ənsari radiyallahu anhu, Muhammed sallallahu aleyhi ve sellemin böyük sahabələrindəndir. Və adını çəkmədiyi bir sahabənin, bir kəsin Peyğəmbərin yanına gəldiyini deyir. Burada həris odur ki, bir insan nə qədər fəzilət sahibi olsa da, nə qədər ilim sahibi olsa da, özündən nə qədər qat-qat aşağı səviyyədə olan birindən fayda gördüyü zaman, fəzilət gördüyü zaman onu danışması bəyan edir. Onun haqqında gözəl düşünməsi bəyan edir və onda gördüyü faydaları, mənfəəti insanlarla paylaşması doğru əməldir. Və həmçinin faydalardan hədisin müqəddiməsində sahabələrin cənnətə salası əməlləri öyrənməyə həris olmaları. Bugün kəş ki, onlarda olan hərisliyin onda bir hissəsi bizdə olar. Onda bir hissəsi sadəcə. Bizlər bugün nəyə hərisliyik? Ticarətin növlərini öyrənməyə. Nəyə hərisliyik? Yeməklərin növlərini öyrənməyə. Nəyə hərisliyik? Evin dizayn işlərinə məşğul olmağa, evin gözəlliyi ilə və s. kimi. Nəyə hərisliyik? Maşın modellərinin növlərini öyrənməyə və yaxud da almaqda yarışmağa, telefon növləri və s. kimi. Bunları həris olmaq olar. Əgər bunu hərisliyik insanı dindən yayındırmırsa. Və yaxud da bunu hərisliyik demək olmaz. Müsəlman bununla maraqlana bilər. Əgər bu insanın dinində və ahirətində bu şey üçün xeyir varsa, lakin nə vaxt bəyənilmir, o vaxt ki, bu şeylərə vaxt sərf olunarsa, insan dində vacib olan şeylər tərk edir. Vacib olan şeyləri öyrənmədən, ona dünyada və ahirətdə fayda verməyən şeylərlə vaxtını keçirər. Baxın, sahabələr necə hərisliydilər cənnətə salan əməlləri soruşmağa. Bugün əksər insanları görərsiniz ki, bu şeylərdən məhrumdurlar, bu unudulmuş sünnədir. Elm əhlinin yanına gedəndə buna oxşar, buna bənzər sual verməkdən acizdirlər çoxları. Yüklənmək istəmirlər, əgər bunu yüklənmək görürlərsə. Sahabə soruşur ki, ya Rasulallah, mənə elə əməl öyrət ki, elə əməl haqqında xəbər ver ki, onunla mən cənnətə girim. Muhammed sallallahu aleyhi ve sellem ona 4 tövsiyə edir. Birincisi, mən təbudullaha və lə tüşriku bihi şeyən. Tək olan Allaha ibadət et, ona heç bir şey şərik qoşma gəlir. Heç bir şey şərik qoşma. Nə üçün, əziz qardaşlarım? Çünki Allah Azza və Cəllə yaratdığı insanların ona ortaq qoşmalarını istəmir. Və əksinə insanları yaradmağında əsas məqsədi onları, o insanların Allahı ibadətdə təkləməsidir. Necə ki, Allah Azze ve Celle Ezzariyyat Suresində, Ezzariyyat Suresinin 56. ayəsində Allah Azze ve Celle buyurur, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları yarattım ki, məni ibadətdə təkiləsinlər, mənim başqasına ibadət etməsinlər. İstərsən bir olsun, istərsən ziyarət olsun, istərsən qədir, istərsən peyğəmbər, istərsən mələk, istərsən əhl-beyt, kim olursa olsun, Allahdan başqa heç bir şeyə ibadətin hər hansı bir növünü sərf etmək olmaz. Allah Azze ve Celle tək ona ibadət etmək üçün insanları yaradır. Və insanlara ehtiyacı yoxdur. İnsanlar həyatlarını təmin etmək üçün rızqı verən də Allahdır. Necə ki, Allah Azze ve Celle bayaqki ayətdən, sonraki ayətdə buyurur, Mə uridun minhum min rizqin və mə urid ən yut'imun İnnallaha huvə rəzzəquzun quvvətil mətin. Mən onlardan məni rızqlandırmaqlarını istəmirəm. Nə də onların məni yedirmələrini istəmirəm. Həqiqətən qüdrət sahibi insanlara rızqı verən Allahdır. Əziz qardaşlarım, həmçinin Allah Azza və Cəllə Nisa surəsinin 48-ci ayəsində buyurur, İnnəllaha lə yəğfiru ən yüşrəfə bihi və yəğfiru məzunə zəlikə limən yəşəb. Həqiqətən Allah Azza və Cəllə ona şərik qoşanları bağışlamaz. Şirkdən aşağı olan günahları istədiyi kəsə bağışlayır. Başqa bir ayədə Allah Azze ve Celle buyurur,
إنه من يشرك بالله فقد حرم الله عليه الجنة ومأواه النار وما للظالمين من أنصار. Həqiqətən kim Allaha ortaq qoşarsa, Allah ona cənnəti haram edər və onun gedəcəyi yer cəhənnəm olar. Orada onun heç bir köməkçisi olmaz. Bu dünyada, qardaşlar, başımıza müsibət gələ bilir. Haramıza su tökülüb yana bilirik. Od düşüb yana bilirik. Kəsilə bilirik. Yıxıla bilirik. Xəstələnə bilirik. Amma köməkçi çağırma ehtimalı var. Həkim gətirə bilirik, xəstəxanaya gedə bilirik, yardımcı axtara bilirik. Amma Allahın cəhənnəminə girdisə insan şirk etdiyi halda, onun heç bir köməkçisi olmayacaq. Kimisə çağıra bilməyəcək. Kimsə ona yardım etməyə qadir olmayacaq. Hər kəs aciz olacaq. Ona görə ki, Allah Azze və Celle, Quran-ı Kerimdə ona görə şirk etməyə Allah Azze və Celle bu qədər təhlükəli olduğunu bildirib ki, çünki İbn-i Qayyim Rəhməhullah deyir, kim Allaha ortaq qoşarsa, o insan Allahı küçümsəmiş olur. O insan Allahı təhqir etmiş olur. O insan Allahın yaratdığı məhlubu Allah səviyyəsinə qaldırmış olur. Və bundan aşağılıq, bundan alçaqlıq, bundan səviyyəsizlik insanın tərəfdiyi heç bir şey ola bilməz. Ona görə əziz qardaşlarım, Allah Azəmə Cəllə Quran-ı Kerimdə buyurur, وَمَا أَرْسَلْنَا مِنْ قَبْلِكَ مِنْ رَسُولٍ إِلَّا نُوحِي إِلَيْهِ أَنَّهُ لَا إِلَٰهِ إِلَّا أَنَا فَعْبُدُونَ Səndən öncə göndərdiyimiz bütün peyğəmbərlərə biz vəhyi nazil etdik ki, ümmətini dəvət etsin ki, Allahdan başqa ibadətə layiq haq mağbud yoxdur. Və ona görə bütün peyğəmbərlərin gəliş məqsədi tək Allaha ibadətə çağırmaqdır insanları və Allahdan başqasına ibadətdən çəkindirməkdir insanları və bunun nə qədər Allah qatında cinayət olduğunu insanlara başa salmasıdır. Elə kitablar da bu üzdən nazil olur, qardaşlar. Kitablar da, Tövrat da, İncil də, Zəbur da, Quran-ı Kerim də hamısı bu məqsəd üçün nazil olur. Və Rasulullah sallallahu aleyhi və səlləm əsas dəvəti də bunun üzərində olur. Ona görə, biz qardaşlarım, buna tövhid məsələsi deyirlər. Müsəlman gərək tövhidi öyrənsin, tövhidə önəm versin. Tövhidə gərək müsəlman hər şeydən çox önəm versin, hər şeydən çox. Çünki tövhid insan üçün həyatda ən önəmli şeydir, ən önəmli şeydir. Və ikinci tövsiyəsi Peyğəmbər sallallahu aleyhi və səlləmin Qutubdimus salah və namaz qıl. Namaz qıl. Namaz əziz qardaşlarım, əməllərdə ən böyük və ən əzəmətli əmr olunmuş əməldir. Heç bir əməl əzəmət və şərəf baxımından, nə də savab baxımından namazın mərtəbəsinə çatması mümkün deyil. Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, son nəfəsində, dünyadan köçərkən, köçməzdən bir az öncə, Es-salatu, es-salatu və mən mələkət əymənudun. Namaza diqqət edin, namaza diqqət edin, namaza diqqət edin və əlinizin altındakı yetim yetirə, güzəl davranın. Rasulullah sallallahu aleyhi ve sellem buyurub ki, qiyamət günü insanın əhşər meydanında ilk soruşulacağı sual onun namazı olacaq. Əgər insanın namazı olsa, ondan sonraki durumu, ondan sonraki sorgu sualı daha asan olacaq və daha yüngül olacaq. Əgər bir insan namazını zayi etmiş olarsa, ondan sonra hesabı daha ağır olacaq. Osman ibn Affan radiyallahu anhın yanında qəbir deyiləndə ağlayardı. Hətta o qədər ağlayardı ki, saqqalının uzun olmasına baxmayaraq saqqalı yaş olardı, ıslanardı. Deyərlərdi ki, nə üçün ağlayırsan? Çünki Rasulullah sallallahu aleyhi ve sellem deyib ki, əgər insanın durumu qəbirdə yaxşı olarsa, məhşər meydanında ondan daha yaxşı olar. Durumu qəbirdə ağır olarsa, ondan sonraki hesabı daha ağır olar. İhlasla.com saytı tərəfindən təqdim olundu.